Salam değerli tələbələrimiz, bu videoda sizlerden birlikte demek olar ki, her birinizin karşısına çıkan, heç bir yerde izahı paylaşılmayan, tapılmayan, bugünə qədər qəbula düşmüş ən çətin kombinatorika sualının izahına başlayırıq. Sağ yuxarı hissədə böyük-böyük cümlələrdən ibarət belə bir şərt hissəsi var. Bu şərt hissəsini sizin üçün sadələşdirirəm. Demək istəyir ki, qırmızı və sarı rəngli karandaşlardan ibarət bir dənə qutudur. Qutudan da karandaşlar çıxarılır, yan-bayan sırayla düzülür. Bunu bildik. Deməli, bir dənə qutudur, içərisində qırmızı və sarı rəngli karandaşlardır. Oradan karandaşları çıxarır, sırayla düzülür. Qeyd edib ki, əvvəlcə 3 dənə karandaş çıxarılır və sırayla düzülür. Məsələn, 3 dənə karandaş çıxarılıb, necə sırayla düzülə bilər? Belə, yazaram məsələn, qırmızı, sarı, qırmızı, özümdən atıram. Sonra məsəl üçün, sarı, sarı, deyək ki, qırmızı. Sonra qırmızı, qırmızı, sarı. Görürsün, nə qədər düzlüklər var da belə. Deyir, bunları düzəndən sonra, bunlar da düzlüklər, deyək ki, ikinci düzlük, üçüncü düzlük. Bəzi düzlüklərdə qeyd edir ki, sonunda qırmızı karandaş qalacaq bu formada. Amma bəzilərində sonunda sarı karandaş qalacaq. İndi deyir ki, sonunda qırmızı karandaşların olduğu vəziyyətlərin sayı ilə, məsələn, hal-hazırda mən 2 dənə yazmışam. 2 dənə. Sonunda sarı karandaşların olduğu vəziyyətin sayını bir-birindən çıx deyir. Görüş, burada da sonunda sarı olan 1 dənə vəziyyət yazmışam. 2-dən biri çıxanda məsəl üçün 1 eləyir. 3 karandaş düzüldüyü vəziyyətdə sarı karandaşlarla qırmızı karandaşların sonda olduğu vəziyyətlərin fərqi 1 olmuş olur. Ona görə yazırıq məsəl üçün 1-ədir. Yəni, bu qaydalarla biz gəlib cavabı tapmalıyıq. Baxaq görək, bunları necə düzərik, necə taparıq, konkret dəqiqliyinə müəyyənləşdirərik. Əsas önəmli məsələ budur. Oldu? Eyni şəkildə bu eləyəcəyimizi hələ biz bir dəfə də 7 karandaş üçün eləməliyik. Deyək ki, 3 dənə karandaş nə isə vəziyyətdən çıxacaq, 7 karandaş biraz da işimizi çətinləşdirəcək də, düzdür? Ona görə diqqətli baxmalısınız ki, hər şey bir-birinə qarışmasın. Hətta bacardığınız qədər 2 dəfə, 3 dəfə, əgər bunu özünüz düz yazmaq istəyirsinizsə imtihanda, bu izahı dinləməlisiniz. Yox, əgər mən istəmirəm, bir balımı qurban verirəm deyirsinizsə, o artıq özünüzün biləcəyiniz işdir. Eyni şəkildə 7-dən karandaşı da sırayla düzəcəyik. Təbii ki, bəzilərinin sonunda düzlüklərin sarı karandaş olacaq, bəzilərinin də sonunda qırmızı karandaş olacaq. Tapacaq məsəl üçün özümdən atıram. Sonunda sarı olan karandaşların düzlüklərin sayı 15-dir. Məsələn, sonunda qırmızı olan düzlüklərin sayı olsun deyək ki, 9-dur. 15-dən 9-u çıxıb, məsəl üçün yazacaq, deyəcək ki, 7 karandaş olan vəziyyətdə də 6 olur. Məsəl üçün, F-də də deyək ki, 6 yazılıb, 2-yə də F. Oldu, bu qayda ilə düzəltməliyik bunu. Gələk əsas məsələ, işin məntiqini çıxaraq, görək, necə yaza bilərik. Yenə təşkil edirəm, uşaqlar, məcbur deyilsiniz ki, siz konkret olaraq bunu öyrənəsiniz. Sadəcə mən borcumdan çıxıram. Deyənlər var ki, ay müəllim, bu sual qaldı, bunu izah edin, mən bunu başa düşmək istəyirəm, yazmaq istəyirəm. Ona görə mən də addım addım təbii ki, bunu deməliyəm. Amma level olaraq üst leveldir bu, kombinatorika məsələsi üçün hazırda onu qeyd edeyim. Deməli, indi ümumiyyətlə düşünürəm ki, hər hansısa bir karandaşları yan-bayan düzməyin ümumiyyətlə neçə şansı var, neçə düzlüşü var, bunları tapmalıyam mən birinci. Məsəl üçün, 2 dənə karandaşı mən 2 dənə yerə yazmış olsam, görüm neçə dənə düzlüş əldə edə bilərəm. Birinci düzülüş, sarı karandaşları yan-bayan yaza bilərəm. İkinci düzülüş, 2 dənə qırmızı karandaşı yan-bayan yerləşdirə bilərəm. Üçüncü düzülüşdə, əgər birinci yerə sarı yazsaq, ikinciyə qırmızı qalar. Dördüncü düzülüş, birincidə əgər qırmızı olsa, ikinciyə sarı qalar. Nəticədə görürük ki, 4 dənə variantımız, 4 düzülüş şansımız oldu. Ona görə yazıram, 4 düzülüş. Sürətli formada biz bu 4 sayını, 4 düzlüşü bir də yazmadan, doldurmadan necə ala bilərik? Yadda saxlayırız ki, rəng sayı aşağıda yazılır. Neçə dənə karandaşı yan-bayan yazacaqsızsa, görürsünüz, baxın, yan-bayan 2 yerə yazırıq da. Həmin o 2 yeri də yuxarıya yazırıq. 2 üstü 2, nəticədə 4 dənə düzlüş olmuş olur. Nəgər biz qutudan 3 dənə karandaş çıxarsaq, yenə 2 rəngimiz var. Qırmızı və sarı. Bu dəyişmir. Bunu şərtdə verib bizə. 2 rəngi 3 dənə karandaşı yan-bayan yerləşdirməklə yazırıqsa, 3 dənə yerə yazacaq da karandaşı. 3 dənə yerə yerləşdirəcək 3 dənə karandaşı. Görürsünüz, yazıram 3 yerə. Nəticədə 2 üstü 3, 8 dənə düzlüş alınmış olacaq.
Görürsün bu 8 tane düzülüşün içerisinde hem kırmızı kırmızı kırmızı. Görürsün 3 tane kırmızı karandaşın yan bayan dayandığı. Hem 3 tane sarı karandaşın yan bayan dayandığı. Hem mesela tüm birinci sarı, ikincisi kırmızı. Mesela tüm üçüncüsü de kırmızı olan her hasta bir düzülüş. Hamısı var. Yani yazabileceğimiz 3 tane karandaşla 2 rengi olmakla. Bütün düzülüşlerin sayı 8'e denedi. Yine kısa qeyd edirəm, rəng sayı hər zaman aşağıda olur. Onsuz bizim 2 dənə rəngimiz var deyə rəng sayını elə aşağıda yazırıq. Neçə dənə yan-bayan karandaş yerləşdiririksə, burada görürüz 1, 2, 3 dənə yerləşdirəcəyik də. Həmin o sayı da 3 dənə yan-bayan yerləşdiririk, 3 yerə yazırıq deyə karandaşları. Yuxarısına qeyd edəndə, həqiqətən də bu 8-i alırıq. Əgər desə ki, bizə 7 dənə karandaşı yan-bayan yerləşdir, görürüz birazdan bu da lazım olacaq bizə. O zaman yazırıq rəng sayı 2, 7 dənə karandaşı yan bayan yerləşdiririk deyə 7 dənə yerə karandaş şəkli çəkəcəyik. Düzdür? Onda 2 üstü 7 artıq 128 dənə düzülüş olur. 15 dənə olsa karandaşımız 2 üstü 15. 100 dənə karandaş çıxarıb yazsaq yan bayan 2 üstü 100. Oldu bu qayda ilə hesablayıb getməliyik. İndi baxaq görək, indi nə etməliyik? Əsas məsələyə indi gəlirik. İndi şərtdə xüsus olaraq qeyd edib ki, karandaşları elə düzmək lazımdır ki, 2-dən artıq qırmızı karandaş yan-bayan olmasın. Ən birinci indi şərtə görə biz 3 dənə karandaşı çıxarıb yan-bayan düzməliyik. Ona görə də fikir verirsə, 3 dənə boşxana yerləşdirmişəm ki, 3 dənə karandaşı yan-bayan buraları rahat-rahat düzək. Hər şey gözümüzün qarşısında olsun. 3 dənə karandaşı yazarkən də, bəzilərinin sonunda təbii ki düzərkən sarı karandaş dayanacaq, bəzilərinin də sonunda düzərkən qırmızı karandaş dayanacaq. Və şərtə görə sonunda sarı olan karandaşların ümumi variantların sayından neçə dənəsində sonunda qırmızı karandaş dayanıbsa o sayları çıxacaq. Ona görə fikir verirsə burada yazıb. 3 dənə karandaş olduğu vəziyyətdə sonunda sarı karandaş olan variantların sayından sonunda qırmızı karandaş olan variantların sayı arasındakı fərq neçə olar? Məsələn, tapacaq deyək ki, 1-əcə, yazacaq 1-əcə. Başlayaq indi bunları düzməyə. İndi düzərkən, dediyim kimi, əgər sonda sarı karandaş dayansa, görək neçə dənə belə düzülüşümüz var. 2 dənə rəngimiz var, yazıram 2. Sonuncu yerə sarı karandaş yazmışıqsa, bu 2 xanaya ya qırmızı ya sarı. Yenə 2 rəngim var deyə bunları yerləşdirməliyəm də mən. 2 dənə yerə yerləşdirirəm deyə yazıram 2 yerə yerləşdirməliyəm. Nəticədə tapıram ki 4 dənə vəziyyətim var. 4 düzlüşüm var. Yəni 4 variantım var. Gəlirəm indi burada da. Sonuncu yerdə qırmızı karandaş dayanıbsa 2 dənə rəngim var. 2 dənə rəngi yenə bu 2 yerə yerləşdirməliyəm. Nəticədə 2 üstü 2 yer eləyir 4 düzlüş. 4 düzlüş. Deməli sonunda sarı rəng dayanan karandaşların dayandığı vəziyyətin sayı da 4-dür. Sonunda qırmızı rəng dayandığı vəziyyətlərin sayı da 4-dür. Amma bir də nəyə fikir verməliyik? Fikir verməliyik ki, 2-dən artıq qırmızı karandaş yan-bayan dayanmasın. Birinci, bu hissəyə baxanda, yəni sonu sarı olan vəziyyətlərə baxanda, burada onsuz da yerdə qalan xanalara biz qırmızı-qırmızı yazsaq belə, yenə də burada 3 dənə qırmızı karandaş, yəni 2-dən artıq qırmızı karandaş onsuz da yan-bayan ola bilmir. Onun üçün bu 4 dənə düzülüşün içərisində hər bir şərt gözlənilib. Heç bir problem yoxdur. Onun üçün deməli şərtlərimiz daxilində sonu sarı olan düzülüşlərin sayı 4 dənədir. Bunu nəzərə alırıq. Sonra gəldik keçdik sağ tərəfə. Sağ tərəfdə də 4 dənə düzülüşümüz var. Amma mən götürüb bu hissələrə qırmızı-qırmızı yazsam, onda artıq şərtlərlə ziddiyyət təşkil edir də. 3 dənə qırmızı yan-bayan dayanmış olur. Amma bizə deyir axı, 2 dənəsindən artığı yan-bayan olmasın qırmızıların. Artıq burada, bu düzülüşdə 3 dənə qırmızı yan-bayan dayanır deyə, bu düzülüşün sayını biz nə etməliyik? Ümumi düzülüş sayından çıxmalıyıq. Ümumi sayı tapmışdıq ki, 4 dənə düzülüşümüz var. Yalnız 1-cə dənəsində 2-dən artıq qırmızı karandaş yan-bayan dayanır. Ona görə bu vəziyyəti atsaq 4 dənə düzülüşdən. Neçə dənə düzülüşdə şərt ödənmiş olur? 3 dənəsində şərt ödənmiş olur. Deməli, sonunda qırmızı olan bütün şərtlərin ödəndiyi karandaşların düzülüşlərinin sayı 3-cə dənədir. Ona 4-dən 3-ü çıxarıq, bunların fərqi olar 1.
Deməli, 3 dənə karandaşı biz yan bayan düzəndə sonunda sarı olan düzlüklərin sayı 4'dür. Bu şərt daxilində, buradakı şərtdəki hər şeyin ödəndiyi daxildə sonu qırmızı olan düzlüklərimizin sayı da 3'dür. 4'dən 3'ü çıxanda 1 eləyir deyə 1'ə uyğun olmuş olur. D variantı. Bunu tapdıq. Bilirəm, maksimum dərəcədə uzadıram, sizin ürəyiniz sıxılmış ola bilər. Amma həqiqətən diqqətli baxma olduğumuz bir sualdır. Bunu bildik. Bunu onsuz da özünüz addım addım yazaraq da haradasa tapa bilərdiniz. Keçirilin növbəti isə problem növbəti hissədədir. Orada biraz da diqqətli olmalıyıq. Gəlir görək, indi neynəməliyik. Keçirilin növbəti hissədə bu səfər 7 dənə karandaşı addım addım yerləşdirməliyik. İndi başlayırıq, diqqətli oluruq. Sol tərəfdə əgər sonda sarı karandaş dayansa neçədən düzülüş olar? Onları tapacağım. Sağ tərəfdə isə əgər sonunda qırmızı karandaş yerləşdirilsə neçədən düzülüş olar? Onları müəyyən edəcəm. Başlayıram indi ən birinci sol tərəfdən. Ümumiyyətlə tapıram ki, görüm. Əgər sonuncu yerdə sarı karandaş dayanıbsa, ümumiyyətlə neçə dənə düzülüş alınır? Görürəm ki, 6 dənə boş yer var. 2 dənə rəngi, sarı və qırmızı rəngi bu 6 yerə yerləşdirməliyəm. Deməli, 2 rəng 6 yerə. 2+6, deməli 64 dənə düzülüş var. 64 düzülüş. İndi bu 64 düzülüş ümumi bütün düzülüşlərin sayıdır. Bunun içərisində bizim şərtimizlə ziddiyyət təşkil edən düzülüşlərin sayı belə var. Bizdə şərtdə yazılıb ki, 2-dən artıq qırmızı karandaş yanbayan olmasın. Amma 64-ün içərisində hətta 3 dənə qırmızı karandaşında dayandığı, 4 dənəsində, 5 dənəsində, 6 dənəsində dayandığı düzülüşlərin sayı hər biri verilib. Ona görə mən neynəməliyəm? O sayları 64-ün içərisindən atmalıyam ki, sırf şərt ödənənlər qalsın. Oldu. Yenə təkrarlayıram. 2-dən artıq qırmızı karandaş yanbayan dayanmamalıdır. Baxaq görə indi 2-dən artıq qırmızı karandaş neçə düzülüşdə yanbayan dayanıb? Ən birinci, şərtimizə ziddiyyət təşkil edən 3 dənə qırmızı karandaş yanbayan dayananda neçə dənə belə bir vəziyyət yaranır? Onu sayıram. Ən birinci, baxın, 3 dənə qırmızını əgər belə yazsaq, onda bu tərəfi sarı olmalıdır ki, həqiqətən 3 dənə qırmızı olsun yanbayan. Onda bu hissəyə sarı ilə qırmızı yerləşdirməliyəm. Sarı ilə qırmızını da indi ya yazaram sarı-sarı, ya qırmızı-qırmızı, ya qırmızı-sarı, ya da sarı-qırmızı. Yəni, 2 dənə yer var, 2 dənə də rəng. 2+2 sayda 4 dənə düzülüş alınmış olur. Ümumi 3 dənə qırmızının bu hissədə yanbayan olduğu vəziyyətdə. Deməli, 3 dənə qırmızı burada olanda 4 dənə şans düzülüş alındı. Ki, bu da bizim şərtimizə ziddiyyət təşkil edir. 64-dən bu 4-ü silməliyik. Sonra bu 3 dənə qırmızı burada da yanbayan dayana bilir də bu formada. Düzdür? 64 dənənin içərisində 3 dənə qırmızının burada dayandığı vəziyyət də var. 3 dənə qırmızı qalmağı üçün bu tərəfinə də sarı, bu tərəfinə də sarı atıram. Amma bura məhdudiyyət yoxdur. Qırmızı da yaza bilərəm, sarı da. Yəni 2 rəngim var, bir yerə yerləşdirmə üsulum 2+1-də. Deməli 3 dənə qırmızı bu orta hissədə olanda 2+1 qədər 2 dənə düzülüş olur ki, deyirik ki, bu düzülüşdə də şərtimizə ziddiyyət olmuş olur. Çünki 2-dən artıq qırmızı karandaş dayanmamalıdır. İndi 3 dənə qırmızı karandaşı sürüşdürdük bura. Hər iki tərəfinə sarını atırıq. Yenə görürsün, 2 rəngim var, 1 boş yer. Bura həm sarı, həm qırmızı yazmağında bir məhdudiyyət yoxdur. Deməli, 2 dənə də belə düzülüş oldu ki, burada bu vəziyyətdə də çıxmalıyam ki, bu bizim şərtimizə ziddiyyət təşkil edir. 3 dənə qırmızını sürüşdürdüm bu tərəfə. 3 dənə qırmızı burada yerləşsə, bu tərəfinə sarını attım. 2 dənə rəngi 2 yerə. Görürsün, bu hissəyə yazmalıyam. Bura sarını ona görə atıram ki, artıq bura qırmızı yazsam 4 dənə qırmızı olmuş olur. Biz konkret 3 dənə qırmızılı vəziyyət analiz edirik. 2 yerə 2 dənə rəngi. Görürsün, 2 rəngi 2 yerə. 4 üsulla yaza bilirik deyə. Deməli, 3 dənə qırmızı əvvəldə olanda da 4 dənə vəziyyət düzülüş alınır ki, bu da şərtimizdən ziddiyyət təşkil edir deyə 64-dən bu 4-ü də çıxmalıyıq. İndi 3 dənə qırmızı vəziyyətlərini analiz elədik. İndi 4 dənə qırmızını yazsaq. İndi görürsün, sağdan sola addım addım başlayıram. 4 dənə qırmızı qalmağı üçün bu tərəfinə sarı atıram. Bura artıq fərq yoxdur. Sarı və yaxud da qırmızı yaza bilərik. Yəni 2 rəngi var. Bir yerə 2+1 üsulla, 2 üsulla yazıla bilər. Ya bura sarı yazaram, bu bir düzülüş, ya da qırmızı yazaram, bu iki düzülüş.
Deməli 2 dənə düzlükdə nə olmuş olur? 4 dənə qırmızı yanbayan qalır. Yəni 2-dən artıq qırmızı yanbayan qalır. Şərtə ziddiyyət təşkil edir. Bu 4 dənə qırmızını bir dənə sola sürüşdürsək, 4 qırmızı qalmağı üçün bu tərəfinə də sarı, bu tərəfinə də sarı atmalıyıq. Bu da oldu bir dənə düzülüş ki, şərtdən ziddiyyət təşkil edir. 4 dənə qırmızını əvvələ gətirsək, bu tərəfinə sarı yazmalıyıq ki, 4 qırmızı yanbayan qalsın. Onda bura ya qırmızı ya da sarı yazıram. Heç bir məhdudiyyət yoxdur. 2 dənə də bu olmuş oldu ki, belə olan halda 4 dənə qırmızı yanbayan düşür, şərtdən ziddiyyət təşkil edir. Bunu da yazdıq. İndi keçdik 5 dənə qırmızılı vəziyyətə. 1, 2, 3, 4, 5. Onda artıq bura sarı yazmalıyam ki, 5 dənə qırmızı olmuş olsun. Deməli, bir dənə belə vəziyyət şərtə ziddiyyət təşkil edir. 5 dənə qırmızını əvvəldə yazsaq, bunda artıq bura sarı yazmalıyam ki, 5 dənə qırmızı yanbayan düşsün. Bir dənə də belə bir vəziyyət şərtə ziddiyyət təşkil edir. Nəticədə 5 dənə qırmızı ilə işimiz bitdi. Sonuncu qaldı 6 dənə qırmızını analiz eləməyimiz. Görürsə, 6 dənə qırmızı da artıq bura yazılan kimi bircə dənə belə vəziyyət var deyə bu bir dənə olan vəziyyəti də 64-dən çıxmalıyıq. Nəticədə indi toplayırıq. Ödənməyən vəziyyət sayı nə qədər oldu? 4 plus 2, 6. Üstünə 2 gəldik, 8. Üstünə 4 gəldik, 12. 3 gəldik, 15. 3 gəldik, 18. Bu 2 ilə gələndə 20. 64 dənəsindən 20-sində 2-dən artıq qırmızı karandaş yanbayan düşür. Ona görə biz deyirik ki, bura 2-dən olmalıdır. Yenə təkrarlayım. 2-dən artıq qırmızı karandaş yanbayan düşüyünə görə bu 20 dənə vəziyyətdə 64 dənədən ümumi saydan 20 dənəni atmalıyıq. 64-dən artıq bu 20-ni atanda, çıxanda yazıram. 64 çıxılsın 20. Deməli tapırıq ki, 44 dənə düzülüşdə konkret maksimum 2 qırmızı yanbayan dayanır ki, 44 dənəsində deyirik ki, biz konkret olaraq bütün şərtlərimizi ödətmiş oluruq və 44 dənə sayda həqiqətən də düzülüşlərin sonunda sarı karandaş dayanmış olur. Bunu tapdıq. Keçək indi qırmızı karandaşlara. İndi qırmızı karandaşlar üçün iki cür vəziyyət var. Bunu şərtə görə müəyyənləşdiririk. Birincisi, sonunda bir dənə qırmızı karandaş qalan vəziyyətlərin sayı. İkincisi, sonunda 2 dənə qırmızı karandaş qalan vəziyyətlərin sayı. Sonunda 3 dənə qırmızı qalan karandaşların sayının danışmıram. Çünki şərtdə deyir ki, 2-dən artıq qırmızı karandaş yanbayan olmaz. İndi başlayaq birinci. Əgər sonunda 1 dənə qırmızı olsa, görək neçə dənə düzülüşümüzdə şərtlər ödənir. Əgər sonunda 1 dənə qırmızının qalmağını istəyirəmsə, onda artıq bura sarı yazmalıyam ki, sonunda 1 dənə qırmızı tək qalsın da, düzdür. İndi burada baxım görüm, neçə dənə ümumi vəziyyət var, belə olan hal var. Sonunda 1 dənə qırmızının olduğu. Baxıram burada, 5 dənə boş yer oldu. Düzdür? 5 dənə boş yerə 2 rəngi, 2 üstü 5 formada. 32 ümumi düzülüşlə yerləşdirə bilirəm. Yazdım, 32 düzülüş. Yazdıq. 32 düzülüşü yazandan sonra bu 32-nin içərisində hər şey keçərlidir də. Bunun içərisində 3 dənə qırmızının yanbayan olduğu da, nə bilim 5 dənə qırmızının yanbayan olduğu da hamısı var. Bizə lazımdır ki, 2 dənəsindən artığı yanbayan olmasın. Ona görə 2 dənəsindən artığını 32-nin içərisindən çıxmalıyıq. İndi başlayaq çıxaq. Görürsə, əgər 3 dənə qırmızını yazsaq bura şərt pozulacaq. Görək indi şərt pozulan bu 32-nin içərisində neçədən düzülüş var. 3 dənə qırmızı burada olsa, artıq 3 dənə qırmızı yanbayan dayana bilsin deyə burasına sarı atmalıyam ki, 3 qırmızı yanbayan olsun. Dördüncüsü düşməsin də yanına. Onda bura ya sarı, ya da qırmızı yaza bilərəm. Yəni nəticədə 2 dənə düzülüş ala bilərəm. Mən 2 dənə düzülüşdə şərtlə ziddiyyət təşkil olunur deyə bu 2-ni 32-dən çıxacam. Sonra 3 dənə qırmızını götürüb buraya yaza bilərik. Yazsaq, 3 dənə qırmızı qalmağı üçün bu tərəfi də sarı, bu tərəfi də sarı olmalıdır. Deməli, bu da şərtlə ziddiyyət təşkil edir deyə 3 dənə qırmızının yanbayan olduğu bu vəziyyət. Bu bir dənəni də çıxacam 32-nin içərisindən. İndi bu 3 dənə qırmızını əvvələ yazıram. Yazanda bu tərəfinə sarı atmalıyam ki, 3 dənə qırmızı yanbayan qalsın. Onda bura artıq sarı dolar, qırmızı dolar. 2 dənə belə bir vəziyyət var deyə bura yazdım 2. Görürsünüz, konkret olaraq 3 dənə qırmızının əvvəldə belə yanbayan qaldığı vəziyyət 2 dənədir. Bu da şərtlə ziddiyyət təşkil edir deyə bunu da atacağıq. Keçdiyində 4 dənə qırmızıya.
Əgər 4 dənə qırmızının yanbayan olmağını istəyiriksə, sağ tərəfə yazanı qırmızıları bura sarı atmalıyıq. Deməli bu 1. 4 dənə qırmızını əvvəli yazsaq, 4 dənə qırmızı yanbayan dayansın deyə bu tərəfinə sarı atmalıyıq. Bu da 2. Yəni bu da ikincisi. Yəni bir dənə saydı, bu biri də buradan çıxmalıyam. Bir də 5 dənə qırmızının olduğu vəziyyətdə ki, bu da bir dənə say, ki şərtlə ziddiyyət təşkil edir, bunu da 32-dən çıxmalıyam. Nəticədə şərtimizə ziddiyyət təşkil edən bütün halların sayı 2 plus 1, 3, üstünə 2 gəlir, 5, üstünə 1, 6, 7, 8, 8 dənə oldu. 32-dən deməli 8 dənəsində şərtlə ziddiyyət təşkil olunur. 32-dən tez çıxıram 8-i, 32 düzülük çıxılsın 8 düzülük, almış olur 24. Deməli 24 dənəsində sonunda tək qırmızı qalmış olacaq və şərtimiz tam ödənmiş olacaq. İndi bir də biz analiz eləməliyik görək, konkret olaraq neçə dənəsində sonunda cüt qırmızı qalacaq. Çünki 2 dənə karandaş qala bilər də düzdür sonunda. 2-dən artıq qalmasın. 2 dənə karandaş qala bilər. Ona görə sonunda 2 dənə karandaş olan vəziyyəti analiz edirəm indi. Əgər sonunda bunu istəyirsə fərqli rənglə yazaq. Olsun göy. Sonunda 2 dənə qırmızı karandaş yerləşdirsəm. İndi bu halların sayını tapsam. Ona bura sarı yazmalıyam ki, artıq 3 dənə qırmızı olmasın da, 2 dənə qırmızı olan vəziyyət lazımdır mənə. Bura sarını yazıram. Artıq 4 dənə boş yer qalır. Bu 4 dənə boş yerə 2 dənə rəngi 2 üstü 4 sayla, yəni 16 düzülüşlə yerləşdirə bilirəm. Yazdım. 16 düzülüş. İndi 16 düzülüş ümumi sayıdır. Bunun içərisində şərtimizlə ziddiyyət təşkil edən hallar da var. Ona görə yenə 16 düzülüşdən o ziddiyyət təşkil edənləri atmalıyıq, çıxmalıyıq. Başlayıram indi ziddiyyət təşkil edən halları yazmağa. Məsələn, 3 dənə qırmızını belə yazsam ziddiyyət təşkil edir. Düzdür? 3 dənə qırmızı belə olsa, bura sarı yazmalıyam ki, 3 qırmızılı vəziyyəti yoxluyuram. Bu bir dənə. 2 şərtlə ziddiyyət təşkil edir, bunu atmalıyıq. 3 dənə qırmızı əvvəldə dayansa, 3 dənə qırmızı qalsın deyə bura sarı atmalıyam. Bu digər şərtlə ziddiyyət təşkil edən vəziyyət, bunu da çıxacam birazdan. Bir də 4 dənə qırmızının yanbayan olduğu vəziyyət var. Düzdür? Görürsüz, bunu da yazdım. 4 dənə qırmızının yanbayan olduğu vəziyyətdə bir dənədir deyə bunu da qeyd elədim. Deməli şərtimizlə ziddiyyət təşkil edən 16 düzülüş içərisində 3-cə dənə 1-1-1, 3-cə dənə vəziyyət var. 16 düzülüşdən 3-ü çıxanda, 3 düzülüşü çıxanda. Nəticədə nə olacaq? Alınacaq 13 düzülüş. Deməli 13 düzülüşdə sonda həqiqətən də qırmızı qalan karandaşların sayını tapırıq. Hətta sonda cüt qırmızı. Görürsüz, burada tək qırmızıların sayını tapmışdıq. Cüt qırmızı dayanan karandaşların sayını tapırıq. Nəticədə sonu qırmızı ilə bitən düzülüşlərin sayı da 24 plus 13, 37 dənə olmuş olur. Axır ki, görürük ki, sonu sarı ilə bitən düzülüşlərin sayı ilə sonu qırmızı ilə bitən düzülüşlərin sayı arasındakı fərqi tapsaq, 44-dən 37-ni çıxmalıyıq. 44-dən də 37-ni çıxanda eləyir 7. Deməli, ikinciyə nə uyğun olmuş olur? İkinciyə də B uyğun olmuş olur. Bayaq birinciyə nə tapmışdıq? D. İkinciyə də B. Yazırıq 1-ə D, 2-yə nə? B. İki dəfə qəbula düşüb, açıq sual şəklində. Amma düşünmürəm ki, kimsə əsl qaydası ilə konkret olaraq hesablayıb bunu yaza bilib. Yəni şərt deyil ki, siz sırf bunu bu yollarla getməlisiniz. Beyin qarışdırıcıdır. Həqiqətən yüksək səviyyədə həm məntiqi, həm riyazi bilik tələb eləyir. Ona görə istəsəz, bu sualın cavabını yadda saxlaya bilərsiniz. Bəlkə də ilk dəfədir ki, belə bir şey deyirəm. Yadda saxlaya bilərsiniz ki, bir də əlavə olaraq düşünmək üçün vaxtınız getməsin. Yəni, ümid edək ki, düşsə yenə də eynisi düşmüş olacaq. Deməli, bunun həlli bu dərəcədə uzundurmu? Bəli, uzundur. Bəzi şərt daxilində, bu şərti verməsəydi işimiz rahat idi. Bəzi şərt daxilində olan suallar var ki, onları biz bu formada addım-addım yazmalıyıq. Təbii ki, sizin üçün qalır bir dənə belə bir tapşırıq. Onu da qeyd edeyim ki,
Yani inanmıram ki bunu size belki artık başkası izah eləsin. Burada biraz özümdə tərifləmiş olacağım. Düzdür, elə izah edib də deyək ki, çox aşırı dərəcədə fayda verdiyimi düşünürəmmi? Xeyr, çoxunuz onsuz da axıra qədər baxmayacaqsınız. Sadəcə göndərənlər var idi. Ən azından mən borcumdan çıxmış oluram. Tələbələrin %99-u, məsələn 17 min tələbə imtihan verirsə, %99-u, bunu nə sona qədər gələcək izləyəcək, nə də başa düşməyəcək, nə də başa düşmək istəməyəcək. Qalır o %1 faizlik hissə, əgər bir nəfər belə izləyib bu izahdan, müəllim mən başa düşdüm, çox sağ olun deyəcəksə, mən yenə də o bir nəfər üçün borcumdan çıxmalıyam deyə mən hal-hazırda bunu elədim. Yəni məcbur deyilsiniz, yəni paylaşmaqla bəlkə də bu izahı öz nüfuzumu mu aşağı salaram, yəni inyərəm, çünki baxan biri deyər ki, bəlkə də bu adamın məntiqdən izah eləmə qabiliyyəti yoxdur. O dərəcədə olan bir sualdır. Amma yenə də düşünürəm ki, əvvəlki videolardan artıq hər şey göz qabağındadır. Qarşınıza çıxma ehtimalını gördüyümə görə öz borcumdan çıxmaq üçün bu sualda sizin üçün izah eləmiş oldum. Bu tapşırıqdır. Tapşırıq da yenə çətindir. Amma yenə də bir fikir yürüdərsiniz. Uzaqbaşı izahını istəsəz, bunun da izahını artıq vermiş olaram. Hər nəticədə nə deyirik? Əsl dərəcədən düşmürük, maksimum dərəcədə motivasiya oluruq. Növbəti videolarda görüşərik. Uğurlar, hələlik.